Bugün Dağlıq Qarabağ Muxtar Vilayəti inzibati ərazi vahidinin ləğv edilməsindən 29 il ötür. 1991-ci il noyabrın 26-sında Azərbaycan Ali Soveti Dağlıq Qarabağın muxtariyyətinin ləğv edilməsi barədə qərar qəbul etdi. Bu qərara əsasən Dağlıq Qarabağ Muxtar Vilayətinin yaradılması haqqında Azərbaycan Mərkəzi İcraiyyə Komitəsinin 1923-cü il 7 iyul tarixli dekreti və Dağlıq Qarabağ Muxtar Vilayəti haqqında Azərbaycan SSR-in 1981-ci il 16 iyun tarixli qanunu qüvvədən düşmüş sayıldı. Sözügedən qərarlar Stepanakert, Mardakert, Martuni şəhərlərinin tarixi adları qaytarıldı. Stepanakert şəhəri Xankəndi şəhəri, Mardakert şəhəri Ağdərə şəhəri, Martuni şəhəri Xocavənd şəhəri, Mardakert rayonu Ağdərə rayonu, Martuni rayonu Xocavənd rayonu adlandırıldı. Bundan başqa həmin qərarla Əsgəran və Hadrut rayonları ləğv edildi. Xocalı şəhəri mərkəz olmaqla Xocalı rayonu yaradıldı. Ləğv edilmiş Əsgəran rayonunun ərazisi Xocalı rayonunun tərkibinə, Hadrut rayonunun ərazisi isə Xocavənd rayonunun tərkibinə verildi. Xankəndi və Şuşa şəhərləri Respublika tabeli şəhərlərin Ağdərə, Xocavənd, Xocalı və Şuşa rayonları Respublika tabeli rayonların sırasına daxil edildi. 1992-ci ildə isə Azərbaycan Milli Məclisinin 13 oktyabr 1992-ci il tarixli qərarı ilə Ağdərə rayonu ləğv edildi və onun ərazisi Tərtər, Kəlbəcər və Ağdam rayonları arasında bölüşdürüldü. Bu ilin noyabrında isə Azərbaycan ordusu Qarabağda Ermənistan ordusu üzərində parlaq qələbə əldə etdi. Bununla da ermənilərin Qondarma Dağlı Qarabağ Respublikası tarixin arxivinə gömüldü. Azərbaycan prezidenti son çıxışlarında Dağlı Qarabağa heç bir status verilməyəcəyini qətiyyətlə bəyan edib. Bu bəyanatda Dağlı Qarabağın status haqqında bir kəlmə də yoxdur. Yoxdur. Bəs hanı Ermənistan tərəfinin tələbləri ki, Dağlı Qarabağa müstəqillik verilməlidir. Bəs mən onlara muxtariyyət təklif edəndə buna razı olmadılar. Dedilər ki, yox, bu müstəqil dövlətdir, dırnaq arası. Uzun illər bunlar müstəqil dövlət kimi yaşayır və onlar Azərbaycandan müstəqillik almalıdırlar. Bir kəlmə də yoxdur. Nə oldu bə status? Cəhənnəmə getdi status. Gora getdi status.